Allah bizlə heç gözləmədiyimiz yerlərdən danışır. Və axtardığımız cavab da elə o gözləmədiyimiz yerlərdən çıxır. Bugün 3 yaşındakı qızım kitab rəfini qarışdırıb, illər öncə aldığım, yarım qoyduğum bir kitabı mənə gətirərək, özü aralayıb, bax bu səhifəni açaraq gəlib mənə verib ki, mama al, oxu. Mən bunu oxuyanda ilk cümlə belə idi. Sevgiyə ehtiyacı olan yanlarımız. Həmin anda dondum və başa düşdüm ki, bu mənim elə axtardığım cavab idi. Ola bilər ki, kiməsə bu təsadüf gələ bilər, amma mən belə təsadüflərə qətiyyən inanmıram. Nə zaman biz cavabı axtarırıq özümüz, o zaman bizə sərf edən işarələrin arxasıca gedirik və bir növ özümüzü aldadırıq. Ona görə də hər zaman ayıq olmaq lazımdır. Axtardığın cavab müxtəlif yerlərdən gələ bilər. Bəlkə də baxdığın bir videodan, serialdan və yaxud da ki, kiminsə söhbətindən sən orada həmin anda başa düşərsən ki, hə, bu mənim axtardığım cavab idi. Rəbblə danışmaq çox asandır. Yetər ki, sən onu dinləməyi bacarasan. Sən özündə qalmağı bacarasan. Bu halda artıq sən suallarına cavab tapacaqsan. Bu videoda qarşına çıxıbsa, bəlkə də axtardığın cavab da elə buradadır.